Dünya hayatına aludə olmamaq. Dünya, insanların sınanması və ahirət yurduna hazırlıq görməsi üçün Allah tərəfindən hazırlanmış xüsusi yerdir. Bu imtihanın tələbinə uyğun olaraq cəlb edici yaradılmışdır. Dünyanın insanı cəlb edən bərbəzəyinə bir ayədə belə diqqət çəkilir. Qovulmuş şeytandan Allaha sığınıram. Qadınların, uşaqların, yığın-yığın qızıl-gümüşün, yaxşı cinsatların, malqaranın və əkin yerlərinin verdiyi zövqləri olan istək insanların gözünə gözəl göstərilmişdir. Bunlar dünya həyatının keçici zövqüdür. Gözəl qayıdış yeri isə Allah yanındadır. Ayədə bildirildiyi kimi, bir-birindən dəyərli zinətlər, mallar, qazancı ticarət, gözəl və zəngin həyat yoldaşları, sağlam uşaqlar, gözəl evlər, hər rəngdə və modeldə avtomobillər, növbə-növ qidalar insanı dünyaya bağlayan dəyərlərdir. İnsan bunların Allahdan nemət olaraq verildiyini, hamısının keçici olduğunu və ayədə xəbər verildiyi kimi, gözəl dönüş yerinin Allah yanında olduğunu əsla unutmamalıdır. Ona təqdim edilən neymətləri də dünyada boş yerə sərf edərək deyil, ahirət üçün hazırlıq görmək üçün istifadə etməlidir. Bu mühüm həqiqəti dərk edərək hərəkət edən insanlar dünya həyatına aludə olmurlar.